yəni belə zaten tural olub kiməsə önü yıxmamışam. Yəni mən həyatımı yaşayıram, düzdür, dalmıram. Həyatımı yaşayıram, öz keyfimdəyəm. Amma onu kimi döyüləm. Onu kimi döyüləm, mən normal uşaqlıqdan, doğuluşdan mən biləyəm. Mənim konu qonşumda, mənim ətraf çevrəmdə, mənim rayonumda, məni tanıyanlar tanıyır, məni bilənlər, mənim qoxu məqrabalarım bilir, yetər. Başqa adamdan bilməyən məhdiyyəcə yoxdur. Ha, indi qaldı ki, belə bir şey biləndə bir şey edə bilmirsiniz. Yanını gördə hər ağızdan gələn danışmaz.